bilirik ki, piyadaların vurulması ilə nəticələnən yol nəqliyyat hadisələrinin sayı kifayət qədərdir və bu zaman insanların ya həyatını, ya da sağlamlığını itirməsi qəzaların təbii ki, acı nəticəsidir. Bir də burada sürücülərin hansı stres, qorxu və günah hissini yaşadığı ağla gəlir. Necə deyərlər, sözün əsl mənasında sükan sahibləri ölü bölümdən qayıdırlar. İndi düşünün ki, onlara bu dəhşəti yaşadan hadisənin real qurbanı deyil. Yəni, hansısa bir dələduzdur, sonralar onları şantaj edən yalancı daha doğrusu. İndi az öncə biz efirimizə başlamaz da bu haqda qısa arayış vermişdik. Təfərrüatları ekranlarımıza gətiririk, izləyək görək həmin o şantajor kimdir. Abşeron polisi özünü avtomobillərin qarşısına ataraq sürücüləri şantaj eləyən şəxsi ifşa edib. Əslən Masallı rayonundan olan 42 yaşlı Zöhrab Abıyev Xırdalan şəhərində öz çirkin əməllərini yerinə yetirərkən nəhayət ki, bəxti gətirməyib. Polis əməkdaşları tərəfindən saxlanılan şəxs istintaqa təhvil verilib. Dindirilmə zamanı o hərəkətlərini narkotik maddə alüdəçisi olduğu üçün törətdiyini deyib. Narkotik pul lazım idi. Sürücülərə toxanırdı maşınlarına. Onlar hörmət eləyirdilər də. Şamaxınkada 20 yan vardı. Abşeron rayonu polis idarəsindən bildirilib ki, əvvəllər məhkumluq həyatı yaşayan Zöhrab Abıyev cinayət əməllərini Bakının bir neçə ərazisində dəfələrlə təkrarlayıb. Sürücülərdən şantaj yolu ilə əldə etdiyi pulu isə narkotika verib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir.